Türkiye Daxili İşlər Nazirliyi EREN-15 Ağrı Dağı Çemre mağdur antiterror əməliyyatlarına başlayıb. TRT Haberə istinadla xəbər veririk ki, bu barədə Türkiye Daxili İşlər Nazirliyi açıqlama yayıb. Bildirilir ki, antiterror əməliyyatlarında 2065 şəxsi heyət iştirak edir. EREN əməliyyatlarının əsas məqsədi terrorçu PKK qruplaşmasını Türkiye gündəliyindən tamamilə çıxarmaq, həmçinin bölgədə terrorçuları və sığınacaq yerlərini zərərsizləşdirməkdir. Bu tədbir Ağrı, Iğdır, Qars və Ərdahan bölgələrində və Ərzurum Jandarm Bölgə Komandanlıqlarının başçılığı ilə keçirilir.